Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə. Rəizdə ata günəş olsun, əziz dostlar. Mən biraz öncə Azad Kiv kanalı vasitəsilə deməli, Gəncə hadisələri ilə bağlı, Gəncə icra hakimiyyətinin başçısına qarşı sui-qəsd təşkil edən Yunus Səfərovun çıxışına baxdım və qərara gəldim ki, difai hərəkatı haqqında məlumat verim. Difai təşkilatı 1905-ci ildə Azərbaycan türklərinə öz ərazilərində qətliyama və ermənilər tərəfindən törədilən qırğınlara məruz qaldığı dövrdə Azərbaycan türkü əzilir, alçaldılır və torpaqlarının özgələri üçün dövlət yaradılması planlaşdırılır. Ruslar tərəfindən silahlandırılan ermənilər İrəvan, Naxçıvan, Ordubad, Qarabağ, Gəncə, Bakı və Şirvanda yaşayan silahsız Azərbaycan türklərinə qarşı dinc əhali hücum edir və vəhşiliklər törədirlər. 1905-ci ildə yaradılan Difai Hərəkatı məhz Fədai adlı gizli təşkilat adını almışdı və türkçü publisist Yusif Akçuralı 1928-ci ildə nəşr etdiyi Türk İli kitabında Əhməd Bəyoğlunun tərcümə halını yazarkən qeyd edir. Türklərin ermənilərə qarşı mübarizə aparmaq üçün bir təşkilata böyük ehtiyacları var idi. Bu ehtiyacı təmin etmək üçün Əhməd Bəyoğlu 1905-ci ildə Bakıda Fədai adlı gizli cəmiyyət təşkil etməyə müvəffəq olur. Fədailər cəmiyyətinin fəaliyyəti çox keçmir ki, öz bəhrəsini verir. Hüseyn Baykarının yazdığı kimi Fədai cəmiyyətinin fəaliyyəti nəticəsində ermənilərin türklərə qarşı törətdikləri qırğının qarşısı müəyyən dərəcədə müxtəlif vasitələrlə alınmışdır. Hələ Şuşada olarkən ermənilərlə mübarizə aparan Əhməd bəyin Fədai adlanan təşkilatı onlara qarşı üzr istəyirəm. Qarşı mübarizə aparmaq üçün bir təşkilata böyük ehtiyacları vardı. Bu ehtiyacı təmin etmək üçün Əhməd Bəyoğlu Bakıda Fədai adlı gizli cəmiyyət təşkil edir. Fədai cəmiyyətinin fəaliyyəti çox keçmir ki, öz bəhrəsini verir. Hüseyn Baykarın yazdığı kimi Fədai cəmiyyətin fəaliyyəti nəticəsində ermənilərin türklərə qarşı törətdiyi qırğının qarşısı müəyyən dərəcədə müxtəlif vasitələrlə alınmışdır. Hələ də Şuşada məktəbdə olarkən ermənilərə qarşı mübarizə aparan Əhməd Bəyoğlu Fədai təşkilatı vasitəsilə onlara qarşı böyük miqyasda müqavimət göstərdiyinin şahidi oluruq. Difai təşkilatından topulma doğru 1912-ci ildə 16 mart tarixində Qafqaz canişinliyinin arxivində tapılmış, hal-hazırda Bakıda yerləşən arxivdə mühafizə edilməkdə olan Difai Partiyasına məxsus bəyanamda deyilir. Mütəşəkkil hərbi qüvvəyə malik, eyni zamanda, yəni silahlarla, hətta toplarla təsis edilmiş Daşnak Partiyası bir tərəfdən silah gücünə, bütün erməniləri və digər tərəfdən Qafqaz hökumətini özünə tabi edib ən ümdə məqsədlərinə nail olmağa çalışır və onlar əsas məqsədləri Qafqazda yaşayan bütün müsəlmanları qırdıqdan və onları torpaqlarını işğal etməkdə idi. Ermənilərin məqsədlərinə nail olduqdan sonra fikirləri Qafqazdakı erməni xalqı üçün milli müstəqil və bir dövlət yaratmaq idi. Bizim partiyamızın, Difai Partiyamızın əsas məqsədi Qafqazda yaşayan bütün xalqlar arasında səmimi qardaşlıq və birlik yaratmaqdır. Hər cəhd Daşnak Partiyası namus və səmimiyyətlə öz hərəkət və fəaliyyətlərin həqiqi proqramını aşkar söyləyərsə, əgər bu proqram Qafqazda yaşayan bütün millətlərin azadlıq və müstəqilliyinə xələl gətirməzsə, o zaman biz öz birlik əlimizi həmişə uzatmağa hazırıq. Əksinə, əvvəllər olduğu kimi müsəlmanların üzərinə xain və qəddarcasına hücumlar edərsə, bizdən ən layiqli cavablar alar. Qafqazdan başa-başa bitən, tükənməyən bir qanlı səhnə halına düşər. Daşnak Partiyası əmin olsun ki, heç bir vaxt öz millətimizin bədbəxtliyi üzərində erməni millətinin səadət və xoşbəxtlik qurmasına yol verə bilməyir. Beləliklə, Difai Partiyası bəyanamə ilə Hüseyn Baykaranın qeyd etdiyi kimi Azərbaycan türklərinin Qafqaz müsəlmanlarının ölüm-qalım mübarizəsini açıqca ortaya qoyaraq öz siyasi platformasını elan etmiş oldu. Sonrakı işə isə təşkilatdan asılı idi. Bu səbəbdən Əhməd Bəyoğlu Azərbaycan vilayətlərini dolaşmağa başladı. İlk olaraq Azərbaycanın ikinci paytaxtı olan tarixən Atabəylər dövlətinin paytaxtı olan Gəncəyə yola düşür. Gəncədə tanınmış vətənsevər millətçilərlə görüşərək Difai təşkilatını yaradır. Ələkbər bəy Xasməmmədovun qardaşı Ələsgər bəy Xasməmmədov, Doktor bəy Həsən bəy Ağayev, Ələkbər Rəfi bəyli, Şeyx Sulam Axın Molla Məmməd Mişmənzadə, Gümnaziyada din müəllimi işləyən Mirzə Məhəmməd Axılzadə, müəllif
Gəncə müəllimlərdən İdris Axılzadə, Mirzə Məhəmməd Axılzadə, Mirzə Cavad və başqaları Gəncədə təşkil olunan Difai Təşkilat Komitəsinin üzvləri idilər. Nağıb Eşək Samanlı özünün Azərbaycan İstiqlaliyyət Mücadiləsində yazır ki, o vaxt gizli təşkilatımız ilhamını bir neçə irəli gələn millətpərəslərdən alırdı. Onların başında Ələkbər bəy, iki qardaş Xasməmmədli Ələkbər, Ələsgər Yusuf bəyli Nəsif və Doktor Həsən Ağaoğlu durdular. Bu böyüklərimiz Ağaoğlu Əhməd axşam yeməyini dəvət edərkən xeyli söhbət aparırdılar. Və Difainin ilk dəfə olaraq ilk bölgə təşkilatı Gəncədə yaranır və Ələkbər Rəfibəyov Difaiçi Gənclərin Türklərə qarşı 51 Rus erməni Rus hücumlarına qarşı mübarizənin önündə dayanır. 30 may tarixli 571 nömrəli sirkulyar sərəncamına müvafiq olaraq zat hələlərinizə bildirirəm ki, müsəlman partiyaları difai və müdafiə quberniyalarının müsəlman əhalisinə qeyri-legal yolla toplanan vəsait hesabına mövcud olmalarını müəyyənləşdirdik. Partiyanın rəhbərləri Yelizavet Bol, yəni Gəncə quberniyası Ələkbər Rəfibəyov və Axın Molla Məhmədzadə, Məhmədpaşa Nəmirzadə rəhbərliyidir. Difainin məqsədi ümumiyyətlə xalqın maraqlarının müdafiəsi, başsız olaraq təhsil, müdafiə, ümumən kəndlilərin həyat şəraitinin yaxşılaşdırılması, mülkədar torpaqların kəndlər arasında bölünməsi, mövcud dövlət quruluşunun devrilməsi, həmçinin mülkədarlara torpaq üçün vergilərin ödənilməməsi, vasitəsilə onların rifah halının yüksəldilməsi, ümumiyyətlə hər iki partiyanın son məqsədi eynidir. Təşkilatın fəaliyyəti 1905-1906-cı illərdə Gəncədə baş vermiş erməni-türk qarşıdurması zamanı difai sözünün əsl mənasında Qafqazı qanlı səhnə halına salmaq barədə verdiyi vəd əməl edir. Gəncədə yerləşən Cəmiyyət Xeyriyyə və Nəşr Marif Cəmiyyətlərin binası qərargaha çevrilmiş və Gəncənin ən mötəbər tədbirli xalq arasında sözü keçən adamlardan biri Ələkbər bəy Rəfibəyli bu hərəkata rəhbər seçilmişdir. Difainin Qaragin qəzasında Vəzirov, Axundov, Mirzəli Axundov, Hacı Muxtar Sadıqov, Məşədi Cəmal Vəzirov, Mirzə Cəmal Yusufzadə, Məmmədqulu Xan Cavanşir, təşkilatın Tərtər şöbəsi, Tərtər və Partiya şöbəsi Məşədi Alim İsmailov, Məşədi Dadaş Muradxanov, Məşədi Fəryad Vəlibəyov, Məşədi Muxtar Kərbəlay İbadoğlu başçılıq edirdi. Difai təşkilatının üzvləri Məşədi Dadaş Muradxanov, Məşədi Şükürbəy Muradxanov, Məşədi Rüstəmbəy Muradxanov. Gələk əsas məsələyə. Burada qeyd edilir ki, Yusin Səfərov məhkəmədə qeyd edir ki, Difai Təşkilatı Çar qubernatoru Drijinskini qətli yetirib, Drijinskini qətli yetirib və bununla da müstəmləkəyə qarşı müqavimət göstərir. Başa düşə bilmədim. Birincisi, Azərbaycan Respublikası 1991-ci ildə öz dövlət müstəqilliyini əldə edib və mənə elə gəlir ki, Difai Hərəkatının, yəni 1905-ci ildə yaradılan Difai Hərəkatının hüquqi varisi olan Milli Fədali Hərəkatı birmənalı şəkildə konstitusiyaya zid, konstitusiyaya uyğun olmayan cinayət tərkibli əməlləri yol verilməz sayır. Yol verilməz hesab edir. Biz heç bir halda, heç bir icra hakimiyyəti orqanlarına, heç bir halda hüquqdan kənar, hüququn ali prinsiplərini, qanun ali prinsiplərini və Azərbaycan Respublikasının müstəqilliyinin konstitusiya aktına zidd olan heç bir addımın tərəfdarı deyilik. Nəzərə alsaq ki, Gəncənin icra hakimiyyətinin başçısını məhz cənab Prezident İlham Əliyev tərəfindən